Onsuz başım xarab olubdur. Gündə 20 yanvardır, soyduramadır. Keçirilən texniki əməliyyat axtarış tədbirləri nəticəsində həmin TikTok hesabının sahibi Gəncə şəhər sakini Gülnarə İskəndərova olması müəyyən olunub. Həmin şəxs Gəncə şəhər baş polis idarəsinin 2-ci polis şöbəsinə dəvət olunub. Onunla profilaktik söhbət aparılıb. 20 yanvar faciəsi və 20 yanvar faciəsində şəhid olanlarla bağlı geniş məlumat verilib. Saxlanılan şəxs ifadəsində etdiyi əməldən peşman olduğunu və bütün şəhid ailələrindən, o cümlədən Azərbaycan xalqından üzr istədiyini bildirib. Hazırda faktla bağlı araşdırmalar davam etdirilir.